Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Əfqanistanın Pənçir əyaləti yaxınlığında Pənçir vadisinin döyüşçüləri adlı dəstə ilə Taliban arasında şiddətli toqquşma baş verib. Mitbat az xəbər verir ki, toqquşma zamanı Taliban məğlub olub. Onlar 15-ə qədər itki veriblər, 50 yaralı var. Qeyd edək ki, Pənçir Talibana tabi olmayan tək vilayətdir. Vilayətdəki döyüşçülərə tanınmış komandir Əhməd Şah Məsudun oğlu Əhməd Məsud başçılıq edir. Pənçir SR-yə qarşı mübarizə aparması ilə də tanınır. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.